Son illər Azərbaycanla Amerika Birləşmiş Ştatları arasında üç istiqamət üzrə təhlükəsizlik, iqtisadiyyat və idarəetmə sahəsində əməkdaşlıq əlaqələri böyük inkişaf yolu keçib. Amerika Birləşmiş Ştatlarının Azərbaycandakı keçmiş səfiri Robert Sekuta CBC-yə müsahibəsində belə deyib. Keçmiş səfir bildirib ki, Azərbaycan həyata keçirdiyi iri miqyaslı enerji layihələri ilə dünyada enerji təhlükəsizliyinin təmin edilməsinə böyük töhfələr verir. In terms of the overall relationship between the US and Azerbaijan, Azərbaycanla Amerika Birləşmiş Ştatları əlaqələri kəsişən üç vacib istiqamətlə xarakteriz edilə bilər. İlk əsas istiqamət təhlükəsizlikdir. Terrorizmlə mübarizə və regional təhlükəsizlik məsələləri bu istiqamətə aiddir. Növbəti istiqamət iqtisadiyyat və enerji məsələləridir. Azərbaycanı təbrik edirəm ki, son bir neçə həftə ərzində Şahdəniz 2-də müəyyən işləri tamamladı. Avropa və dünyanın enerji təhlükəsizliyinə böyük töhfə verə biləcək TANAP layihəsini işə saldı. Ölkələrimiz arasında kommersiya əlaqələri də genişlənir. Bundan başqa Amerika Birləşmiş Ştatları ekspertləri Azərbaycanda kənd təsərrüfatı sahəsində fəaliyyət göstərirlər. Mən düşünürəm ki, üçüncü istiqamət idarəetmə sahəsidir. Azərbaycanın bu sahədə islahatlarını dəstəkləyirik. Robert Sekuta qeyd edib ki, ölkəsi ilə Azərbaycan arasında diplomatik əlaqələr müstəqillik illərində sürətli inkişaf yolu qət edib. Artıq 90-cı illərin əvvəllərində Azərbaycanda mövcud olmuş stabilliklə bağlı problemlər yoxdur və ölkə sürətli inkişaf yolu tutub. Düşünürəm ki, əlaqələrimiz müsbət inkişaf yolu qət edib. Diplomatik əlaqələr hər şeydən əvvəl insanlar arası əlaqədir və burada müəyyən inişlər, yüksəlişlər ola bilər. İnkişaf üçün burada bütün tərəflərin iştirak etməsi vacibdir. Əlaqələrimizin tarixinə nəzər saldıqda bu müddət ərzində Azərbaycanın necə dəyişdiyini görmək mümkündür. 1991-92-ci illərdə Azərbaycanın çox böyük problemləri var idi və Amerika Birləşmiş Ştatları burada sabitliyin təmin olması ilə bağlı narahatlıq keçirirdi. Vaxt keçdikcə bu durum sürətlə dəyişib. Mənim səfirlik dövrümdə isə Azərbaycanla Amerika Birləşmiş Ştatları arasında əlaqələr çox böyük yol qət etdi. Bu, sadəcə mənim işimin nəticəsi deyildi. Hər iki tərəf, həm Azərbaycan, həm də Amerika öz üzərinə düşəni yerinə yetirdi. Keçmiş səfir Robert Sekuta Amerika Birləşmiş Ştatları ilə Azərbaycan arasında çox şaxəli əməkdaşlıq əlaqələrinin bundan sonra da davam edəcəyinə ümidvar olduğunu qeyd edib. Xatırladaq ki, Robert Sekuta Azərbaycanda səfir kimi 2015-ci ilin fevralından fəaliyyət göstərib. Onun diplomatik missiyası 2018-ci ilin aprelində başa çatıb. Sabiq səfir indi təqaüddədir. Amerika Birləşmiş Ştatlarının Azərbaycandakı səfiri postuna hələlik yeni təyinat olmayıb. Vəfa Şəhlayı, Rafiq Qurbanzadə, Aytən Məmmədli, CBC-nin Washington bürosu.